Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sentyabrın ikisi gündüz şimal və qərb rayonlarından başlayaraq ayın 4-yü səhərədək bəzi yerlərdə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Gündem az xəbər verir ki, bunu Milli Hidrometeorologiya Xidmətinin Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev deyib. Onun sözlərinə görə ayrı-ayrı yerlərdə, xüsusən də Balakən, Şəki, Oğuz, Qəbələ, Quba, Qusar, bəzi mərkəzaran rayonlarında həmçinin Qazax, Gəncə, Qarabağ, Şərqi Zəngəzur ərazilərində intensiv və güclü olacağı gözlənilir. Bölgələrdə şərq küləyi əsəcək. Ayrı-ayrı yerlərə küləyin sürəti 20-25 əmsandək güclənəcək. İntensiv leysan xarakterli yağlar səbəbindən Balakən Şəki bölgəsinin ərazisindən axan Kətəkçay, Kürmükçay, Oğuz Qəbələ bölgəsinin ərazisindən axan Göyçay, Girdimançay, Quba Qusar bölgəsində Vəlvələçay və digər bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.